Dəyərli könüllüləri, dəyərli üzvləri, idarəetmə üzvləri, çox hörmətli və dəyərli Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin prezidenti hörmətli çimdirmələr. Əvvəla, dünən Azərbaycan Respublikasının müstəqillik gününü qeyd etdik. Bilirsiniz ki, ölkəmizin hər bir yerində, dünyanın hər bir yerində, səfirliklərdə, vətəndaş cəmiyyətlərində, ayrı-ayrı ailələrdə, vicdanlı, niyyətli, şərəfli ailələrin özündə belə axşam şübhələrində belə müstəqilliyin nə qədər önəmli və nə qədər dəyərli, nə qədər də böyük əziyyətlər və qanlar qadalar bahasına, yüz illərlə müstəqilliyimiz uğrunda şəhid olan insanlar daxilən duaların hər birinin ruhunun şad olması üçün dünənki müstəqillik günümüzün yəni 99 il dönümünü deyə bilərik, ancaq müasir Azərbaycanın qurucusu və memarı Dahi Heydər Əliyevin itirilmiş müstəqilliyi bir daha 26 yıldan öncə bərqərar etməsi bizim üçün çox əvəzsiz bir qiymətli bir gündür. Onun nəsbətlə, başda təşkilatımızın prezidenti Hürmətə Çinlik mənim olmaq şərtilə bütün idarə heyətimizin üzvlərini və eyni zamanda bütünlükdə xalqımızı təbrik edirəm. Bildirmək istəyirəm ki, bilirsiniz ki, bölünə təlim için, mən bölüm burada gəlir. Bildirmək istəyirəm ki, Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi 1996-cı ildə xalqımızın böyük şairi Şöhrət Ordeni, Şöhrət Tahir tərəfindən təsis edilmişdir. Bilirsiniz ki, 96-cı ildə artıq ölkəmizdə müstəqillik artıq 5 il idi qəbul olunmuşdu, bərqərar olunmuşdu, qanunlu, hüquqi dövlət qurulmuşdu. Ancaq buna baxmayaraq, həmin 5 il ərzində ölkənin daxili və xarici düşmənləri eyni zamanda öz millətimizdən, vətəndaşlarımızdan olan naşıq insanların ölkədə ictimai-siyasi sabitliyin pozmasına yönələn qüvvələrlə böyük işlər görülmüşdü. Və eyni zamanda xarici qüvvələrlə böyük işlər görülmüşdü. Bilirsiniz ki, həmin dövrdə ayrı-ayrı gənclərimiz, idmançılarımız, ayrı-ayrı radikal insanların dırnaq arası dövləti sevən vətənpərvərlərin ətrafında birləşərək Azərbaycan bayrağını qaldırmaq əvəzinə Azərbaycanda silahlı birləşmələr, bandit dəstələri, bandit dəstələrinə qoşularaq yüzlərlə insanlarımız mühakimə olundu, cinayət törətdilər və həmin ailələr də bu dövlətdən də bəzən narazı qaldılar. Ancaq şükürlər olsun ki, bərqərar olmandan sonra artıq ölkədə böyük-böyük idman kompleksləri, şəraitlər yaradıldı ki, həmin o 90-cı ildə Azərbaycandakı olan gənclər öz gücünü, qüdrətini cinayətkarlığa yönətmək əvəzinə xalqımızın dövlətinin mənafiyinə xidmət etdilər və eyni zamanda Azərbaycan bayrağını dünya ölkələrində qaldırdılar. Və bu günlərin həmin illərdə, 96-cı illərdə Azərbaycan Qeyri Hökumət Təşkilatları anlamı belə, Qeyri Hökumət Təşkilatının özü, vətəndaş cəmiyyətinin özü belə bir anormal bir fikir kimi səslənilir. Bəzi insanlar da onu müxalifəçi kimi qələmə verirlər, QYT sektorunun adını bilməməzlikdə. Ancaq Söyrəb Tahir həmin illərdə artıq Heydər Əliyev, Dahi Heydər Əliyevin Azərbaycançı ideologiyasına olan siyasi kursuna xidmət edərək Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzi altında qurum yaratdı və ilk 01 sayılı vəsiqəni Gülüstan Sarayında mərhum mənəvi atam, xalqımızın böyük şairi Söyrəb Tahir olan da Heydər Əliyevə təqdim etdi və onu fəxri təşkilatımızın prezidenti elan etdi. Onun üçün də bizim təşkilatın fəxri prezidenti Dahi Heydər Əliyev olmaqla biz bu dahilərin sıralarında yenə də bugünkü dövrün böyük insanı, Azərbaycanı dünyada tanıttığını gördüyümüz üçün hörmətli şəxsiyyətimizin böyük insanı biz Dünya Azərbaycan Mədəniyyət Mərkəzinə İkinci dəfə Söhrəb Tahirin dünyasının dəyişindən sonra keçən bu aylarda 28-29 dekabrında 3 gün biz konferans qurultay keçirdik. Bugünkü tədbirimizdə və həmin o konferansdan sonraki Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin və bütövlükdə təhsis etdiyi, Mədəniyyət Mərkəzinin təhsis etdiyi, Sarıqlı İmkan Mərkəzinin təhsis etdiyi, üçlük deyilən bir qurum var, İctimai Nəzarət Koalisiyası deyilən bir təşkilat olaraq birlikdə Azərbaycan vətəndaşlarının maarifləndirilməsi üçün işlərini gördülər. Bir il ərzində bizim gördüyümüz işləri çox hörmətli dəyərli təşkilatımızın prezidentinə nəzərinə çatdırmaq üçün
və bütövlükdə idarə heyətinin və riyasət heyətinin üzvlərini buraya toplayaraq sizin qarşınızda hesabat vermək istəyirik. Bir il nə etdik biz? Bu bir il ərzində nəyi etdik, necə etdik və nəyin hesabını etdik? Etdiklərimiz düzdürmü, yanlışdırmı, səhvdirmi? Bəlkə ola bilərdir, yanlışlıq verərik. Hər şeydə iş olan yerdə qüsur və nöqsan olur. Qüsur nöqsan o yerdə olmur ki, orada heç bir iş görünmür. Ona görə də hürmətli Çingiz müəllim, sizlərin qızıl vaxtınızı, dəyərli vaxtınızı alaraq bu günkü günü məhz təşkilatımızın rəhbərlərinin bir binada bilirsiniz ki, Xalq Şairi Şöhrət Ordeni, Şöhrət Tahirinə Çingiz Abdülərinin şəkili Azərbaycan Xalq Yazıçıları Xalq Şairinin lövhəsində burada vurulur və biz də o lövhədəki şəkillərin həyatlarına, keçdiyyatına uyğun da çalışırıq ki, təşkilatımızı yürüdək ki, və kənardan baxan düşmən qüvvələr bizim təşkilatını sıradan bir təşkilat kimi görməsin. Və icazə verirsəniz, Çingiz müəllim, bugün konferansımızda iştirak edən Dünya Azərbaycan Mədəniyyət Mərkəzinin vice-prezidenti Hacı Quliyevə əgər sizlərin razılığı ilə konferansın sədri seçək və hesabat mərcəsini dinləmək üçün sözü verək, əgər razısınızsa. Konferansın işini burada arzulamaqla, hörmətli Çingiz müəllim, icazənizlə konferansı legitim sayayım və qanuna, etirə haqqında qanuna uyğun olaraq konferans öz işinə başlaya bilər. Səs verir, mənim dedir. Bəli, səs verək ki, yəni nümayəndə 49 əvvəl nümayəndə heyətinin iştirakı ilə keçirilən konferans qanuni olaraq öz işini davam etdirə bilsin. Xahiş edirəm, Hacı müəllim, səsə qoyalım. Səsə qoyalım. Təbrik edirəm. Buyurun, Hacı müəllim. Dünya Azərbaycan Mədəniyyət Mərkəzi Azərbaycan mədəniyyətini təbliği və tanıtımı üçün öz sıralarında Respublikamızın və dünyada yaşayan tanınmış mədəniyyət, ədəbiyyat və incəsənət xadimləri, ictimai-siyasi fəalları, elm, təhsil qabaqcılarını birləşdirərək böyük tədbirlərə, maraqlı layihələrə imza atır. 2016-cı ildə Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzi İctimai Birliyi son konferansında təşkilata Azərbaycan Yazıçılar Birliyi katibi, xalq yazıçısı, hüquq elmlər doktoru, professor Çingiz Abdullayev, Rasim Məmmədov, birinci vice-prezident, Rəşad Mahmudov, Hacı Quliyev, Rəhilə Həsrətova isə vice-prezident seçilmişdir. Hazırda Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzinin İctimai Birliyin strukturuna İdarə Heyəti, Himayədarlar Şurası, Ekspertlər Şurası, Qadınlar Şurası və Gənclər Təşkilatı daxildir. Plan üzrə, Dünya Azərbaycan Mədəniyyət Mərkəzi İctimai Birliyi, birinci vice-prezidenti Rasim Məmmədov, Rusiyanın paytaxtı Moskva şəhərində keçirilən xalqların 7-ci qurultayında Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzi İctimai Birliyi nümayəndəsi olaraq iştirak etmişdir. Damın birinci vice-prezidenti Rasim Məmmədov, Rusiyada yaşayan Avroviziya Asambleyasının birinci qurultayında damın nümayəndəsi olaraq iştirak etmiş və çıxış etmişdir. Dünya Azərbaycan Mədəniyyət Mərkəzi İctimai Birliyi birinci vice-prezidenti Rasim Məmmədov, Rusiya Federasiyası, Çeçenistan Respublikası, Rabitə Texnologiyaları Naziri Canpolat Umarovun dəvəti ilə dövlət tədbirində iştirak etmişdir. Rusiya Federasiyası, Başqırıqistan Respublikası, Ufa şəhərində Dünya Azərbaycan Mədəniyyət Mərkəzinin təmsilçisi, Davun üzvü Polkovnik Zahid Teymurov, Rusiyanın Daxili İşlər Nazirinin dəvəti ilə Rusiya Federasiyası tərəfindən təşkil olunmuş tədbirdə iştirak etmiş və çıxış etmişdir. Dünya Azərbaycan Mədəniyyət Mərkəzinin birinci vice-prezidenti Rasim Məmmədov və bir qrup nümayəndə Damın Azərbaycan Gənclər Fondunun dəstəyi ilə həyata keçirilən virtual turizm layihəsi ilə bağlı olaraq Azərbaycanın Naxçıvan Muxtar Respublikasında və Əhsab-ı Kəhf ziyarətində səfərdə olmuşdur. Damın ardıcı olaraq Türkiyənin müxtəlif universitetlərinin tələbələri qarşısında 10 May 2017-ci il Ulu Öndərin anım günündə həmçinin Xocalı soyqırımı təbriki ilə bağlı Heydər Əliyev Fondunun vice-prezidenti Leyla xanım Əliyevanın apardığı Xocalıya ədalət kampaniyasına qoşulmuş və tələbələr qarşısında Qarabağ həqiqətləri haqqında məlumat verilmişdir. 9 iyul 2017-ci ildə Qreşkürdə yerləşən insaylı hərbi hissədə Dünya Azərbaycanın Mədəniyyət Mərkəzi İctimai Birliyi üzvlərini hərbçilərlə görüşü keçirilmişdir. Damın dəstəyi ilə Türkiyədə yeni yaradılmış İstanbul Azərbaycan teatrını
birgə layihəsi, adsız qadın tamaşası Rusiya Federasiyasında nümayiş olunması qərar alınmışdır. Tamaşı Xocalı soyqırımının timsalında dünyada baş verən bütün terror aktlarına, soyqırma və ədalətsizliyə qarşı mesaj xarakteri daşıyır. Xocalı ədalət kampaniyası çərçivəsində tamaşanı Sankt-Peterburq şəhərində rus dilində nümayişi üçün də hazırlıq işləri görülmüşdür. Rusiya Federasiyasının Sankt-Peterburq şəhərində Azərbaycan diasporasının regional ictimai təşkilatının Gənclər Assosiasiyasının sədri Ramin İbrahimov və Dünya Azərbaycan Mədəniyyət Mərkəzi ilə görüş keçirilmişdir. Görüşdə Ramin İbrahimov Rusiyada təşkilatın təmsilçisi kimi fəaliyyət göstərməsi qərar alınmışdır. Dünya Azərbaycan Mədəniyyət Mərkəzi Qadınlar Şurasının təşəbbüsü ilə qadınların sosial vəziyyətinin öyrənilməsi üçün anket sorğusu keçirilmişdir. Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzi İctimai Birliyi Qadınlar Şurası tərəfindən uşaq əməyindən sui-istifadə, yoxsulluq və tələbələr məktəbdən yetişdirin mövzusunda sosial əhəmiyyətli iki layihə müzakirə edilmiş və təqdim edilməsi qərar alınmışdır. Damın üzvü Zahid Teymurovun hərbi qulluqçuluqda Heydər Əliyev fenomeni dövlətin və dövlətçiliyin qorunması müharibə veteranları amili mövzusunda iki layihəsi müzakirə edilmiş və təqdim edilməsi qərar alınmışdır. Dünya Azərbaycanla Mədəniyyət Mərkəzinin Gənclər Təşkilatı tərəfindən Gənclərin İştirak İnkişafına dəstək verən İslimai Nəzarət Akademiyası adlı layihə təqdim edilmişdir. Layihənin məqsədi gənclərin cəmiyyətdə adaptasiyası və sosial istimai məsələlərdə fəallığının artırılmasına yönəlmişdir. 14 sentyabr 2017-ci ildə Dünya Azərbaycan Mədəniyyət Mərkəzinin İctimai Birliyi Qarabağın müharibə veteranları ilə görüş keçirilmişdir. Dam sıralarında son 2016-2017-ci illərdə 1-ci Sosialist Əhəmiyyət Qəhrəmanı 4 akademik, 5 şöhrət ordenli, ondan çox professor, elmlər namizədi, 20-yə yaxın xalq artisti, çoxlu sayda şair, yazıcı, tanınmış mədəniyyət və incəsənət ustaları qoşulmuşdur. Dam və İnqa təşəbbüsü ilə Ümid Yeri Uşaq Sığınacaq Mərkəzində böyümüş kimsəsiz gənclər Elşən və Əfsanəyə xeyriyyə fondu xeyriyyə toyu keçirilmişdir. Dünya Azərbaycan Mədəniyyət Mərkəzinin təşəbbüsü ilə könüllü gənclərin ad günlərini uşaq evlərində keçirilməsi təşəbbüsünə irəli sürmüş və həyata keçirilmişdir. Damın sağlamlıq məhdud gəncləri Bosniya Paralimpiya yarışmasında iştirakçı təşkilatı dəstəyi olmuş və bir qrup nümayəndələr heyəti ilə nümayəndə heyətlərində yarışda dəstək olmuşdur. 28 may Respublika günü və 22 iyul mətbuat günü bir sayılı sağlamlıq imkanları məhdud gənclərin peşə rehabilitasiya mərkəzinin müğənnilərin iştirakı ilə tədbir keçirilmişdir. Damın məsul katibi Yasəmən Mühəbbət qızı Respublika Veteran Təşkilatının Ağsu rayon təşkilatının konfransında iştirak edərək qadın əmək veteranlarının təşkilatına üzvlük məsələsi ilə təşriflər edilmişdir. Damın məsul katibi Yasəmən Mühəbbət qızı gənclər arasında pis vərdişlərə qarşı mübarizə məqsədi ilə Ağsu şəhəri və Səbail rayon məktəblərində keçirilən tədbirlərdə iştirak etmişdir. Damın məsul katibi Yasəmən Mühəbbət qızı bir qrup könüllərdən yay istirahətini təşkil edərək 3 gün Şamaxı şəhəri Xucur kəndində yerləşən Akasiya istirahət mərkəzində olmuşdur. Yasəmən Mühəbbət qızı Şamaxıda keçirilən 30 may Mirzə Əkbər Sabir Poeziya günləri tədbirində iştirak etmişdir. Damın bir qrup qadın üzvləri Qurban bayramı Cozud Mərcanlıya səfər edərək qurban payı vermiş, şəhid ailələri ilə görüşmüş, məktəbli uşaqlara məktəbli çantalar və yazı ləvazimatları vermişlər. Dünya Azərbaycanın Mədəniyyət Mərkəzinin Azərbaycan mədəniyyətinin görkəmli nümayəndələri ilə dəyirmi masa arxasında keçirilən silsilə görüşlər Azərbaycan Respublikası Prezidenti Fərdi Tədqiqatçısı, Azərbaycan görkəmli teatr və kino aktoru, Azərbaycan Respublikasının xarqarçısı, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aparıcısı, səhnə ustası Nürəddin Mehdixanlı ilə Azərbaycan Respublikasının əməkdar incəsənət xadimi, əməkdar mədəniyyət işçisi, yazılar birliyin üzvü, şair, tərcüməçi Cingiz Əloğlu ilə Azərbaycan yazısı publisisti və jurnalisti, Türkoğlu, Azərbaycan Birliyinin üzvü,
Günel Anan qızı ilə, aktyor, rejissor Elçin İmanov və bir çox tanımış sima ilə görüş keçirmişdir. Tədbirdə Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzinin birinci vitse-prezidenti Rasim Məmmədov onlara fəxri üzvlük vəsiqəsini təqdim etmişdir. DAM 20-dən çox iclası keçirmişdir və DAM-ın idari, sosial, mədəni işlərlə aktiv iştirakçılarla bağlı vacib qərarlar qəbul edilmişdir. 21 sentyabr Beynəlxalq Su günü Azərbaycan Mədəniyyət Mərkəzinin Qadınlar Şurasının təşəbbüsü ilə İctimai Birliyin Mərkəzi Qərargahında Analar Sülh İstəyəri adlı dəyirmi masa keçirilmişdir. Tədbirdə Azərbaycan İnsan Hüquqları üzrə müvəkkili Ombudsman Elmira Süleymanovanın təmsilçisi, Hüquq Maarifləndirmə Sektorunun müdürü Müqalib Mahmudovun, BMT-nin Miqrant Qaçqınlar Mərkəzinin sədri Zəminə Səfərova, Qadın və Uşaq Problemləri Araşdırması İctimai Birliyinin sədri Kəmalə Məhmədova iştirak etmişdir. 26 sentyabr 2017-ci ildə DAM-ın Milli Kosmonavtika Sənayimiz Uğurlar və Perspektivlər mövzusunda Beynəlxalq Mühəndislik Akademiyasının akademiki texnika elmləri doktoru, Azərbaycan Respublikasının birinci dövlət katibi, Azərbaycan SSR-nin dövlət katibi, SSR Ali Sovetinin rəyasət heyətinin üzvü Tofiq İsmayılovun xatirəsinə həsr olunmuş elmi nəzəri konferans keçirmişdir. Yerli iştirakçılarla yanaşı, xaricdən gələn nüfuzlu qonaqlar, akademiklər, tanınmış düşüncə, elm adamları və ictimai xadimlərin iştirak etdiyi tədbirdə akademikin həyat yaradıcılığı ilə yanaşı müasir Azərbaycan Milli Kosmonavtika Sənayesi ümumi nəzərdən keçirilmişdir. 28-30 sentyabr 2017-ci ildə Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyinin təşəbbüsü ilə keçirilən 5-ci beynəlxalq kitab sərgisində Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzi İctimai Birliyində iştirak etmişdir. 5-ci beynəlxalq kitab sərgisi yarmarkasında fəal iştirakına görə təltif olunanlar arasında DAM-ın idarə heyəti də yer almışdır. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin rəsmi mətbu orqanı olan İdman qəzetinin redaktoru Qalib Mehdiyev, Azərbaycan görkəmli ictimai xadimi, Miniatür Kitab Muzeyinin təsisçisi və rəhbəri Zərifə Salahova Dünya Azərbaycan Mədəniyyət Mərkəzini ziyarət etmişdir. 6 oktyabr 2017-ci ildə Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzi İctimai Birliyinin televiziyası ENK TV-də Cırtdan Kukla Teatrının yeni tamaşasına baxış keçirilmiş və yüksək qiymətləndirilmişdir. Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzi üzvləri Dövlət Miqrasiya İdarə Etmə İctimai Şurasının keçirdiyi tədbirdə də iştirak etmişdir. DAM-ın birinci vitse-prezidenti Rasim Məmmədov Mirzə Ələkbər Sabirin Virtual Muzeyinin açılışında iştirak etmişdir. DAM-ın televiziyası olan ENK TV-də cəmiyyətə kəskin aktuallığı ilə seçilən sosial, mədəni, tarih yüklü mövzular müzakirə çıxarılmış və onların münasibətlərdə pozitiv psixoloji mühidin formalaşılmasında əhəmiyyətli olmuşdur. 2017-ci ildə göstərilən bu yönümlü proqramlarda xüsusi önəm verilmiş və onların mikro kollektivlərə təsiri müşahidə olunmuşdur. Hesabat ili ərzində ENK-nın 20 adda müxtəlif verilişi ümumilikdə 500-dən çox veriliş hazırlanaraq tamaşaçıya internet portalı vasitəsilə çatdırılmışdır. DAM-ın üzvü Zahid Teymurovun iştirakı ilə İsmail Sada verilişində iki çıxışı nəzərə çatdırılmışdır. Onların İsmail Qına və təfərrüatları vətəndaş münasibətləri sosial-psixoloji amil kimi mövzusunda olmuşdur. Hesabat ilərisində DAM-ın daxil olduğu İctimai Nəzarət Koalisiyasına çoxlu sayda müraciətlər daxil olmuş, belə ki, ENK-ya 100-ə yaxın müraciət daxil olmuşdur. Onlardan 56-sı rəsmi, ərizə ilə 40-dan çoxu isə şifahi müraciətlərdən ibarətdir və müraciətlərin hamısı öz müsbət həllini tapmışdır. Bir çox müraciətlər torpaq, mülk amillərlə əlaqədar olmuşdur. Həmin müraciətlərdə təşkilatın hüquq şünasları tərəfindən həll olunmuşdur. İctimai fəallığı ilə savadı və fərqlənən və iş yeri üçün müraciət edən könüllərin sənədləri ixtisaslarına uyğun olan təşkilatlara yönəldilmişdir. 20-dən çox müraciət
səhiyyələ bağlı olub, onları həll etmək üçün müəssisə rəhbərliyinə müraciət edərək onların müayinə və müalicə olunmasına kömək edilmişdir. Birinci və ikinci qrup əlilərin müraciətləri sosial müdafiənin müvafiq qurumlarına tərəfindən həll edilmişdir. Bir il ərzində təşkilata 70-dən çox üzv təşkilatlar, 83 nəfər könüllü üzvlər qəbul edilmişdir. 66 nəfərin könüllü təşkilatına maddi dəstək göstərdim ki, həmin vəsaitlər icarə, telefon və internet xərclərinə yönəlmişdir. Və bir məsələni də qeyd etmək istəyirəm ki, təşkilatımızın Respublika Veteranlar Şurası ilə əməkdaşlığına görə Rasim Məhmədov və Yasəmən Məhəbbət qızına iki dəfə Veteranlar Şurasının təşkilatının medalı ilə təltif edilmişlər. Veteran həmrəyliyi Rasim Məhmədov, Yasəmən Məhəbbət qızı, General Mehmandarov yübiley medalı ilə Rasim Məhmədov, General Həsəslanov yübiley medalı ilə Yasəmən Məhəbbət qızı. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun, Hacı Məhəmmədov. Bəzən bizim hesabat belə görünə bilər ki, biz elə özümüzü tərifləməklə sadəcə olaraq sizlərin nəzərinizə çatdırırıq ki, təşkilat bir il ərzində təşkil etdiyi tədbirlər və təşkil olunan tədbirlərdə iştirakı müraciət edən insanların sayı, yəni ki, 100-dən çox ərizə ilə müraciət var, 40-dan çox şifahi müraciət var. Ərizə ilə müraciət edənlərin 70%-dan çoxu yerində çox düzgün dövlət qurumları ilə düzgün anlaşma, düzgün yazışma sayəsində həll etmişik. Mən fürsətdən istifadə edib hörmətli təşkilatımızın prezidenti qarşısında istəyirəm belə bir fikir söyləyəm. Hörmətli Çingizəl oğlu da burdadır. Mənim yəqin ki, dərhal səhvimi deyərlər. Dünyada düzəlməyən bir iş yoxdur. Dünyada düzgün yanaşma var, düzgün yanaşma yoxdur. İstənilən bir işə düzgün yanaşarsanız o məsələnin həllini tapacaq. Bəzən biz müəssisə və təşkilatlara gedirik, ağzımızı açıb sözümüzü deyən kimi ancaq yox olmaz sözü. Yox olmaz sözü artıq o işin yoxluğuna və mümkünsüzlüyünə dəlalət edir. Artıq insan özündə onun həll olunması üçün yox, onun həll olunmaması üçün artıq qənaət gəlir. Ona görə də hər bir şeyi mümkündür. Bax, fikir verin, bizim təşkilat bəyəsini bilməlindən də söhbət edirik. Təşkilatımız artıq 2 ildir fəaliyyət göstərir. 2015-ci ildən çingizməlim istəyirəm, sizin nəzərinizə çatdırın. Siz hələ təşkilatda prezident seçilməmişdən, mən onun prezidentlik vəzifəsini həyata keçirdim, birinci vice-prezident olaraq. Eyni zamanda Sabiti və İnkişaf Mərkəzi bilirsiniz ki, 2003-cü ildə küçə hərəkətlərinin o halları ilə mübarizə apardı. 2005-ci ildə ölkədə Sabiti bərqərar olmandan sonra Sabiti və İnkişaf Mərkəzi birbaşa Dünya Azərbaycan Mədəniyyət Mərkəzinin bir körpə övladı kimi sığındı mədəniyyət mərkəzdə. Çünki ölkədə Sabiti var, İnkişaf var. Artıq o təşkilatda ehtiyac yoxdur. Biz mədəniyyətimizi təbliğ elədik. Və eyni zamanda 2015-ci ildə ölkə prezidentinin müraciətindən sonra ölkədə müəyyən xoşagəlməz hallar ki, var idi. Bəzi məmurlar, vətəndaşlar, hüquqi pozulurlar, insanlar agresiv şəkildə öz narazılıqlarını bildirəndən sonra ictimai nəzarətin, ictimai aktivliyin, vətəndaş cəmiyyətlərinin, yerüşmə təşkilatlarının aktiv olmasını İstənilən yerdə haqsızlıq və özbaşlılıq görəndə səsinizi qaldıraraq qanunla nəzərdə tutulmuş qaydada ailə hakimiyyət orqanları məlumat verməyini bizə tövsiyə elədi Cənab Prezident. Və dərhal biz Sabiti və İnkişaf Mərkəzi və Dünya Azərbaycanları Mədəniyyət Mərkəzinin nizamlı və mərəmləməsində uyğun olaraq bu iki təşkilatın bazasında ictimai nəzərət koalisiyası yaratdıq. Koalisiya yaratdıq və bugün burada Gülər xanım da əyləşir, bir çox insanlar əyləşir ki, onlar hər bir ayrılıqda təşkilat rəhbərləridir, bu Almaz Əlimizidir, Sevinç xanımdır. Bunlar təşkilat olaraq həmin o koalisiyaya qoşdular. Bəzən çoxları deyir ki, qeydiyyatdan keçməyirlər, qeydiyyatdan. Bax, mən bunu aydınlıq çəkdirəm. Burada hər kəs bunu eşitsin. Qanunu düzgün bilmək lazımdır. Əgər bu günləri iki böyük təşkilat, 20 il fəaliyyət göstərən və 14 il fəaliyyət göstərən iki təşkilat koalisiya yaradılarsa və ictimai nəzarət adım qoyularsa,
bizim onun qeydiyyata keçirməyə ehtiyacımız yoxdur. 11 təşkilatın 11-i də qeydiyyatdan keçir, 73 təşkilatında olub 75 təşkilatdır. Biz artıq dönən hesabatımıza baxdıq, 75 təşkilatdır. Qəzetdir, portaldır, saytdir, məhdud məsuliyyətli cəmiyyətdir, firmadır, şirkətdir. Yəni, bu insanların hər biri qanunla fəaliyyət göstərən insan olduqları üçün onlar hər biri ictimai nəzarətə ələ keçir. Və 2003-cü ildə sabitlik və inkişaf mərkəzi təsis olunursa, onların sabitliyi olmayan ölkədə inkişafdan söhbət gedə bilməz, aforizmdən irəli gələn bir addır. 2003-cü ildə sabit və inkişaf mərkəzidir. Və nəhayət görün, 2015-ci il gəlir, tarix və sözünü bir də göstərir. İki təşkilat ayrı-ayrıqda çox ciddi və əhəmiyyətli bir dönəmdə önəmli bir təşkilatda birləşib Cənab Prezidentin istək və arzusuna səs verir və ictimai nəzarət qaydası yaradır. Və ona da qoşulur bugünkü gün 75 təşkilat. Ona görə də heç kim narahat olmasın. Biz özümüz vicdanlı, əxlaqlı bir övlad olaraq biz hər bir ölkədə baş verdik. Ay mənim, gör keçir mənim. Cənab Alkışlar Söylət Bayrın oğlunu gecikdik edəmək. Ona görə də bizim heç nədən narahatçılığımız yoxdur. Çünki biz şəffaf bir təşkilatdır. Biz ölkə prezidenti dahi Heydər Əliyevin müqəddəs ideyalarını yaşatmaq üçün. Biz xaricdən, Avropadan, Şərqdən, Qərbdən gələn, bizim milli ideologiyanı darmadağın edən, özümüzün hiss eləmədiyimiz, müəyyən layihələrlə bizə sırınan bir təşkilat deyilik. Biz öz milli dövlətçiliyimizi, öz milli, kim xarici bir tanınmış insanın adından bir stat gətirməz. Çünki nəyə görə? Belə stat gətirəndə Çingiz Əlioğlu'dan, Məhməd Arazdan, Hüseyin Cavid'dən, Çingiz Əlioğlu deyil stat gətirir, biz özümüzünkilər tanıdıq. İndi görürsən ki, kandan stat gətirirlər. Kan. Kan belə deyilmiş. Heç kanı bilmirlər hansı ölkədədir. Kan kimdir, kanın hansı yaracılığı var və yaxud da ki, əxlaq-ı nasib deyilən bizim çox böyük bir, müqəddəs bir kitabımız var. Mən deyərdim ki, burandan sonra bu bizim, demək olar ki, milli kimliyimizi, milli bəşəri dəyərlərimizi, milli dövlətçiliyimizi bizə aşılayan, bizə transfer edən, bizə enerji ötürən bir kitabdır. Bəzən görürsünüz ki, həmin o kitabı xarici dövlətlərdə özlərinin istədiklərini formada, özlərinin maraqlarını qoruyan formada çox belə məharətcəsində, belə məharətli şəkildə elə bir formada bizə sırayırlar ki, biz bütün məsələlərdə onu oxuyuruq. Ancaq o əxlaq-ı nasirdir. Əxlaq-ı nasir bizim öz milli dəyərlərimizi qoruyur. Ancaq əxlaq-ı nasirimizi dolma kimi oğuruyurlar, aparırlar, eləyirlər. Əxlaq-ı gəl. Və onu da göndərmək ki, siz bu cür olmaz. Baxın, görün, Amerika bizə azlıqların, xəstəliklərin qarşılanmaq üçün, azlıqların normal həyata istiqamətləndirmək üçün, xəstəliklərin yayılması üçün Azərbaycan dövləti əməliyyat keçirdir. Ancaq bizi qəlb hansı ilə qılaq çəkir? Azlıqların qəlbinə dəyməyin, toxumayın, işiniz yoxdur. İndi görün, bizim ictimai qınaq deyəndə hər xalqın, millətin özünün ictimai qınağı var. Özünün bugün biz elədiyimiz qınaq ola bilsin ki, Amerikada qəbul olunan, millətlər qəbul olunan bir şey olar. Amerika deyək ki, o nasıl edir primitə? Biz bunu heç ictimai qınaq sağlıq. Ona görə də, çox sonra Aydıxan, mən bilir ki, mən qızışanda çox qarşıq, ona görə saxlayır. Ona görə də gəlin belə bir məsləhət edək ki, hər birimiz ətrafımızda olan nüfuzlu insanların, şəxsiyyətlərin haqq yolunda istifadə edərək, ətrafımızda olan boşa gəlməzdilər. Bugünlərin cəmiyyətdə insanlar var ki, elə bir ağılsız fikirlər söylürlər ki, ətrafdakılar ona inanır. Ancaq böyük bir dahilin, böyük bir yaradıcı insanın dediyi haqq sözünə inanan yoxdur. Ona görə də gəlin aktiv olan Dünya Azərbaycanları Mədəniyyət Mərkəzinin fəaliyyəti ilə bərabər, Sərdi və İnşaat Mərkəzinin fəaliyyəti ilə bərabər biz ictimai nəzarətçilik misiyasını da canla başla həyata keçirib, düzgün həyata keçirib. İndi isə biz istəyirik ki, Çingiz müəllim bir il ərzində bizim Çingiz müəllimin rəhbəri olduğu təşkilatın idarə edilməsi və görüşlərimiz, tədbirlərimiz haqqında üsulumuzu, nöqsarımızı, tərifimizi eləsin. Biz də görək ki, necə yox. Görün Çingiz müəllim. Siz axı olmuşsunuz mənim görüşlərimdə, bəli. Adam rektör işləyib və 87 yaşındacın ayaq üstə durub, deyirdi.
oturup danışma diyeyim insanlarla. Duraya işte böyle danışkine. Ona göre de ben hele o vaktan her bir şey bilirdim. Birinci çok sağ olmuş ki bugün bak bu konferansı bu mühteşem zalda geçirmiştir. Oradan da düzdür biz onu berpa edip biraz değişmişik. Ama buna bakmayarak aslında burada Azerbaycan yazıcıların bütün tarihi geçip nedenleri var. Ve siz de düz halk yazıcılar, halk şairler de oradan da ekseriyet bir hamsı. Yani bu birinci, bu büyük adı alan bizim daha iyi şairimiz Semet Burgunov 56. yılda ve ondan sonra tabii hamsı halk yazıcılar ve halk şairler bu zalda olup ve burada çıkış edeyim. Ve ben kızlar bazı vaktler deyirler ki geceler deyir, söndürende ışıkları hissedirler ki burada kimse gezir. Belki de hem o adamlar gelip onların ruhu burada olur. Buna inanırlar ki belki de ben inanırım ona göre ki ben Samet Burgun'un kabinetinde burada oturmuşum. Ben hissedirim hem bir şey ki o bizim yanımızdadır, o bize köme geliyor. Başa düşürüm ki o buradadır. Biliyorsunuz bugün de düz istedim biraz bir meseleye de dokunum. Bugün siz danıştınız şimdi Azerbaycan'da geçen prosesle. Ben de çok tersir edildi bazı adamlar, çok da böyle akıllı olmayan adamlar, öz halka, öz yazıcılara karşı hücumlar edilen de bu bende çok dokunur ve Susi'yle bir neçe gün bundan önce ben geçmiş prokuror İlyas İsmailov'un okumuştum bir mealesini. Dedi ki ne kadar adam demişti ki Mikael'miş bugün eleğine Samet Burgun yazmıştı. Dürdür yazmıştı iki şair birbiriyle yola gelmirdi. Bu olur bugün de var. Ama diğer onu hepsiliğinde ben diğer o işi kaldırıp okumuşam. Geldi bir Cefer Bagir onun yanındaki. Onu hepsilemeyi olmaz. O çok büyük şairdi. Onu elde etmiyoruz. Bak bu da değil işte var idi ve ben bunu itiraf etmek istedim. Ya da ben özüm geçmiş Devlet Tehlikesizlik Komitesi'nin arşivinde okumuştum. Üzeyir Hacıbeyev ve Samet Urgun'a cinayet işi kaldıranda Mirza İbrahimov'u çağırmıştılar ki biz Mirza Ferbagir'i konudan soruştu diye sen neci bilirsen bunlar ikisi halk düşmenidir. Dedi bunlar ikisi de bizim fehrimizdir. Bir Cefer baktı onu güle güle dedi. Sen de onların bir tayısan çık buradan gel. Ve ondan sonra da bak burada indi dördüncü mertebede onun kızı bizde işleyir. Literatürün Azerbaycan'ın baş direktörü Solmaz Kanun. Ona göre de atası eve gelende Mirza Melbu Rehmetlik dedi öz hanımına ki biz bilirsen diyesen beni de sürgün edeceğiz Sibir'e. Oğlumuzu, kızımızı vermişik Azerbaycan mektebe, gel üçüncü uşağı verik Rus mektebe. Hiç olmazsa Sibir'de olan da bize kömek edecek. Gel bu Solmaz Hanım'ı verik ve Solmaz Hanım'ı vermiştiler Rus mektebine. İndi bizim literatürün Azerbaycan'ın baş redaktörüdür. Niye göre danışmışam bunu? Doğrudan da bu bir mükaddes yerdir ve Rasim Erdiniyen'de ben hesap ederim ki doğrudan da burada yıkışma var. Çok yaxşı olardı. Ve doğrudan siz görmüşsünüz ne kadar işçiler, ölümler şahsen bana çok tesir edildi beni davet edildi. Bir cavan kız geldi, bizimle görüştü. Tabi bir böyle adam yok idi, çok az idi. Ama danışanda bilmirəm. Bunu televizyonda verəndə deyir, kadınlar ağlayırlar, özü de ağlayır. Həmin bu kız Xocalıdan idi, indi bəzilərimiz bilir. Onu gələndə, o bizim komşularımız oraya girəndi, onlar kaçanda anasını öldürmüşdülər və atası ona görə ki, balaca uşaqlar əlində idi. O meydini özü ilə apara bilməyib, uşaqları xilas eləmək istəyib, meydini qoyub meşədə və onlar qaça-qaça çıxmışdılar bizim qonşularımıza və onun atasını diri-diri yandırıblar. Və bu qız bunu hamısını görüb. Dünən Ayaz Salayev məndən xayiş eləmişdi ki, o qızın xayiş edirəm. Heç olmasa telefonu taqqinə dedim, mütləq Rasim Məlim edəcəm deyir. Onu deyir, kino çəkmək lazımdır ki, bütün dünya görsün ki, bu həqiqətdir, belə olub. Mənə doğrudan çəkilib, deyirlər ki, çəkilib de. Yani, görürsünüz ve ona yok bu istiyor художественный кино. Bu böyle dokumentarmı bu istiyor ki verdiği şey olsun. Ve doğrudan da bana çok tesir edildi. Görürsünüz ki ne kadar işler görürler. Ben istiyorum bu şahsi minnettarlığımı bildirip ona göre ki iki defa
bizim təşkilat iki dəfə siz iştirak eləmiş, mənim də görüşlərimdə bir dəfə burada Milli Konservatoriyada orada görüşüm olanda və Diplomatik Akademiyada da çox sağ olun, Rus Dumasından da bir nümayəndə gəlmiş doluna da qədər olan orada çıxış edir. Düzdür, Rasim müəllim hamısını körğadı mənə də deyilim, onu da deməsəm olmaz. Orada 600 adam oturmuşdu, hamısı bilet almışdılar ki, gəlsünlər mənimlə görüşə. Və mən gözləmirdim ki, indi çox adam danışır ki, çox gözəl qız durdu, dedi ki, biz sizi hamımız sevirik. Rasim müəllim başladı qışqırmağa, deyəsən o qızlardan biridir ki, o qırsı xaricdə. Hə, baba, körğadı hamısından, amma da ne deyək bu, olmalıydı təbii. Mən bunu zarafat edirəm. Mənim bir şəxsi də xayişim var ki, burada yazanda hər dəfə deyirsiniz ki, hansı ordenlar, hansı medallar üçün, o sırada mənim çıxarmış, şey, məndə də şöhrət ordeni olması, prosto elə xalq yazı üçün bundan böyük ad ola bilməz. Amma bir də ad var, niyə görə deyirəm, hesab edirəm ki, bu bizim təşkilatımızı da qaldırır. Ona görə ki, İndi şöhrət ordeni təbii, mən biləndi bir 200-dən çox adam var. Düzdür, xalq yazıçılar və xalq şairlər Azərbaycanda çox adı cəmi, 3 xalq şair var və 4-də xalq yazıçı var, 5-ci də Rustam Moskvadadır. Ona görə demirəm, amma bir mükafat da var, onu danışmışdılar ki, bu keçmiş Lenin mükafatı kimi olsun və xarib onu dövlətdə yalnız bir adam verə bilər, Azərbaycanın prezidenti qol çəkir, özü də vermir, onu göndərir Moskvaya və Moskvada yığışan bütün MDB ölkələrinin rəhbərləri birgə bir səslə bu mükafatı verirlər və birinci bu mükafatı Safiların verib bizim birinci xanımımıza Mehriban xanım Əliyeva və mən hesab edirəm ki, bu çox böyük mükafatdır. Bağışlayız ki, bunu danışıram, ona görə doğrudan hesab edirəm ki, bu Azərbaycanın şərəfidir və ondan sonra bizim dahi insanlar Omar İldar, 10 gündən sonra onun 90 yaşı olacaq, dahi rəssamımız Tahir Salahov və bizim çox dünyada tanınmış Musiqi Akademiyanın rektoru, SSR-ın xalq artisti Fərhad Bədalbeyin, o 5-ci alıb. 1-ci də bunlar 3-cü alıblar. 4-cü dağlan indi sizinlə danışır. Amma niyə görə? Yox, ona görə biraz da bağışlayır, biraz da zarafat edin. Düzdür, rəsmi konferansdır. Bunu alanda mənə çağırıb başnazir deyəndə dedim ki, biz çox sağ oluruz ki, bu böyük, mən doğrudan da hesab edirəm ki, bundan da yox, bu Lenin mükafatı kimi sayıb. Çıxdım, zəng vurdum xaricdə, uşaqlar oxuyurdu, yoldaşıma zəng vurdum ki, bax, belədir. Deyir, gənə midar, gənə ordeni, neçincidir, 30-cu, neçinci, çoxdur, mən yığmışam onları, artıq heç vaxt taxmıram. Və dedim, narahat olma, narahat olma. Deyir, nə narahat olma, qutar da bu biyabırçılığı, gülürlər də, nə qədər olacaq? Deyirəm, bilirsən, orada ordenindən başqa 100 min dollardır mükafat verirlər. Hə, nə yaxşı, onda pulu bizə göndər, medali özümə qalsın. Qadınlar belə deməsəm də olmazdı. Mən istəyirəm, öz təşəkkürümü bildirim. Mən bilirəm, bugün mən Yazıçılar İttifaqının maliyyə ilə bağlı katibə, orkatibə, təşkilat məsələləri üzrə katibə. Bilirəm, bugün necə çətindir. Bilirəm ki, ümumiyyətcə pul da verilməri, bankda pul da olanda onu çıxartmaq da olur. Amma bunu ki, Rasim mənim belə böyük təşkilatı ki, siz bunu necə işlədirsiniz, necə onu pulları tapırsınız, necə bunu edirsiniz, valla bu da möcüzədir və bu möcüzəni siz bizə danışmayın, bu böyük sir olmalı. Bu birinci. İkinci də, hər dəfə bura baxanda mən başa düşürəm, bu həqiqət, mən bunu həmişə demişəm və deyəcəyim də istəyirəm, burada mənim dostlarım oturub yazıcılar və mən həmişə demişəm, ümumiyyətcə yazıcı təvəzzükar ola bilməz. Ona görə yox ki, biz belə pis adamıq. Ona görə ki, rəssam, musiqiçi, bəstəkar, onlar təvəzzükar olun. Biz istəyirik ki, bizi tanısınlar, rəssam istəyir ki, görsünlər. Bəstəkarın ən böyük arzusu odur ki, musiqisi səslənsin. Nə olur? Yazıcı da ən böyük arzusu odur ki, kitabları oxusunlar, paylaşsınlar, o kitablar dünyada satılsın. Yəni, onu biz gündəlik yazmırıq. Amma bunlara baxanda mən həqiqətən deyirəm, ona görəyəm ki, bu təvəzzükarlıq. Mən doğrudan hesab edirəm ki, Zöhrəb Tahir bizim dahi şairimiz olur.
Mən onu şəxsən 30 ildən çox tanıyırdım. Kərbəlaya bir yerdə getmişdik o vaxt İraqa. Çingiz müəllim də bizi ilə olmuşdu. Və doğrudan da mən hesab edirəm ki, bu, mən onun həyatını da bilirəm, necə gəlmişdi o vaxtda Azərbaycana, Bakıya, necə burada olub. Bilirsiniz, indi təbii ki, mənim dostlarım, yazıcılarım burada Çingiz Əliyoğlu oturub, Aydın Xan oturub, məndən yaxşı da danışa bilərlər. Çingiz çox bizim görkəmli şairimizdir. Necə böyük şair olub Zohrab dayı. Amma mən onun xüsusi insan keyfiyyətlərindən danışıram. Necə bu insan kimi olub. Necə həmişə özünə, necə həmişə həqiqət tərəfində olub. Bilirsiniz, böyük şair ola bilərsən, amma belə, bəlkə də böyük insan olmalısan. Amma bu kişi tam mənada, mən tərifləmək üçün demirəm, inandırım sizi, mən çox pis adamam. Əgər bu olmasaydı, mən deməzdim. Burada oturub obrisi dahinin evladı, Tofiq müəllimi, Tofiq İsmailov. Mən onu çox gözəl tanıyırdım, neçə dəfə biz onunla görüşmüşdük. Mən fəxr edirdim ki, mən belə insanı tanıyıram. Bəlkə də o gedməsəydi, bəlkə də neysə biz dəyişə bilərdik. Ona görə ki, mən bilirəm, dünyada, SSR-də onun necə böyük nüfuzu var idi. Danışanda ki, Azərbaycan heç nə qazanmayıb bu 70 ildə, 20-ci əsrdə. Danışanda ki, biz inkişaf eləməmişik. Bu hamısı yalandır. Hələ Kosmik İnstitutu götürsək, heç bir müsülman ölkəsində olmayıb Kosmiki bizdən başqa. Heç kəsdə, və mən onu həmişə deyirəm, subut deyirəm, heç bir müsülman ölkəsi belə inkişaf eləməyib Azərbaycan kimi 20-ci əsrdə. Onu indi danışmanla deyirəm, hamımız Azərbaycanlı. Birinci operada, birinci baletdə, birinci institut, kosmos institutda da hamısı Azərbaycanda olub. Birinci bu hamısında olub. Və təbii dahi şairlər, dahi yazıçılar, dahi rəssamlar qədimdən burada olublar. Amma görürüz, 20-ci əsrdə də nə qədər tanınmış insanlar olub. Bizim musiqimizin əsasını qoyan Üzeyir Bey. Bütün ölkələrdə olub musiqiçilər, Türkiyədə də, bizim qardaş Türkiyədə də. Amma belə dahi bəstəkar ki, ümumiyyətcə çölsün bütün ölkəni bu Avropa musiqiyə və təzədən yaratsın musiqiyə akademiyə belə insan, ikinci insan biz müsülman ölkələrdə tanımırıq. Və doğrudan da mən istəyirəm yenə də öz təşəkkürümü bildirim və deyim ki, mənim üçün bu çox böyük fəxr idi ki, məni seçimlər Zohrab Tayyardan sonra mən yox idim keçmiş birinci konferansda, xaricdə idim. Həmin günlərə salmışdılar ki, mən xaricdə idim. Gələndən sonra dedim ki, bu mənim üçün çox böyük şükürsüz. Mən hər dəfə çıxanda indi dedilər ki, burada bu siyahı asılıb. Yenə deyirəm, bu təvəzzükarlıq deyil. Mən bunlara baxanda başa düşürəm ki, mən hələ 1000 il işləməliyəm ki, gedim o səviyyəyə çatdım. O Mirzə İbrahimova ki, ona Xruşov qışqırırdı, sən faşistsan. Sən istəyirsən ki, Azərbaycan dili dövlət dili olsun, sən faşistdən qışqırırdı və onu işdən çıxarmışdı. Gedib o Səməd Urquna çatdım ki, bax burada nə qədər insan oturub, çıxaq küçəyə, baxaq soruşaq, Rus dili olsun, Azərbaycan dili olsun. Belə Azərbaycanlı var ki, heç olmasa Səməd Urqunun bir misrasın bilməsin. Yoxdur, inanmıram, belə Azərbaycanlı tapılmaz. Necə Rusiyada Puşkinlə necə belə, hamısı bilirlər heç olmasa. Bizdə də belə Səməd Qurbu. Ya da, o, bax, orada yenə deyirəm, o buraları bir-bir saysam, İlgər Rəfi Beyli, atasını o vaxt başa düşürsən ki, bu necə böyük, necə uşaqları nifrətsiz böyüdür. Axılab cavan qız olanda atasını gülür, heç nə üstündə atası gəncənin bu nadir olub, güllələyiblər. Sonra da bu qız tək burada qalıb, ona görə ki, iki qardaşı gelib qaçıb Türkiyədə gizləndirlər. Mən nəyə görə bunu hamısını deyirəm, istəyirəm bir misala da mütləq cəlb edeyim sizi. Bu bizim 26-27 ildə, 88-də, 29 illik bu müharibədə biz nə qədər cavan yazıcı, jurnalist edirmişik. Bu zaldan çıxanda görə bilər bəzilərinin şəkilləri. Ən insaflı adamlar gedib orada həlak olurlar. Ən insaflı adamlar, insanlar gedib orada Qarabağı müdafiə edir, bizim torpaqlarımızı. Amma ondan başqa da bunu çox adam bilmir. 11 yazıcı sözdə yox, əməldə. Öz uşaqlarını qurban verib bu müharibədə. Və xalq yazıcı Sabir Əhmədli, xalq şairi Xalil Rza, bir-bir saya bilər, 11 yazıcı öz evladları itirib bu müharibədə.
Yəni biz sözdə yox, vətənpərvərlik biz sözdə danışmırıq. Biz həqiqətən də uşaqlarımızı, evladlarımızı ora göndərib və onlar orada vuruşub həlak olurlar Azərbaycan uğrunda. Bax budur bu xalq yazıçılar, xalq şairləri. Budur bu yazıçılar ki, bax bu binada orada onların şəkilləri var və mən hesab edirəm, bəlkə də ən müqəddəs yer əgər var olsa Azərbaycanda, bağışlasın məni bizim ümmətli şeyh, bu da təzəkkürdür, bu yazıçılar ispatıdır. Ona görə bu təşkilat olmasaydı, biz müstəqil də olmazdıq. İnandırım sizi ki, bu belədir. Bu təşkilat olmasaydı, biz bugün 26 ildir yaşayırıq müstəqil. Bunlar başlayırdılar bunu. İndi mən fikirləşəndə yadıma salıram ki, İsmail Şıqlı, Qudu Məmməd, Baxtiyar Vahabzadə, Yusif Səmədoğlu, hamısı nə qədər adamı saya bilərəm ki, bunlar hamısı o hərəkətdə iştirak edirdilər və bu təşkilatın iki yazıçısı olubdur. Bir Zöhrab Tayyip xalq şəhərimiz, bir də Çingiz Abdullah. Amma cavanlar heç inanmazlar ki, Qarabağ məsələsi olanda, cəmaat yığışanda gəlmirdi mərkəzi komitəyə. Gələndə də itiraz edirdi, istifa çıxırdı, gəlmirdi. Gəlirdi yazıçıların evlərinə, tələb edirdi ki, yazıçı çıxsın və insanlarla danışsın. Oradan da bu belə olub 80-ci illər, indi hamısı xatırlayır ki, orada yazıçılar da bir günə bir şəkil veriblər. Anar, İsmail Şıqlı, hamısı bir yerdə otururlar, o həmin o keçmiş Lenin meydanda və onlar bir-bir çıxış edəcəklər. Həmin o şəkil 26 il bundan öncə, 27 il bundan öncə çəkilmişdi, 26 il bundan öncə bizim müstəqilliyimizi elan edirik. Mən hesab edirəm ki, bilirsiniz, bu hər bir təşkilat ki, Azərbaycanı müdafiə edir, Azərbaycanı təmsil edir, bizə bugün lazımdır. Mən həmişə deyirəm cavallara, əgər biz sevməsək, biz müdafiə eləməsək Azərbaycanı, biz onu kim eləməlidir? Gəlib ərmənlər edəcəklər, ya yahudilər, almanlar, inglislər. Onların öz anası var, öz torpağı var, öz vətəni var, düzdür. Qonşularımız deyirlər ki, bu bizim vətənimizdir, istəyirlər biz bizdən o torpaqları zəbd edəsinlər. Amma gəl də deyirəm, biz əgər sevmirsək, müdafiə eləməsək, onda kim onu sevməlidir, müdafiə eləməlidir? Axırda da bir belə maraqlı fakt sizə deyim. Sırağa gün mən onu bildim, indiyə cəm bilmirdim. Bilmərəm bu jurnalistlərini çövürüb necə verəcəklər. Amma sırağa gün Xankəndidən, Stepanakertdən şu xanım mənə yazıb ki, burada bütün maqazinlərdə sənin kitabların satılır. Rus və erməni dilində. Mənə çox təsir elədi ona görə ki, bu da uğurlamaqdır, mənə pul verməyiblər. Erməni dilində buraxanda mənə kitablar. Amma mən hesab edirəm ki, bu da lazım. Bu nə yaxşıdır ki, ermənilər Azərbaycan yazıçısını orada oxuyurlar və bizim təbii, mən onların tərəfində ola bilmərəm, mən bu tərəfdəyəm və təbii ki, mən sevinirəm ki, görürüz onlar orada oxuya-oxuya, bəlkə hansısa həqiqəti başa düşəcəklər. Bəlkə neysə dərk eləyə, görürəm, aydın da paylaşır, çox paylaşır, maşallah, onu da görürəm yazıları. Doğrudan da mənə təsir edir ki, bu qonşular, başa düşürəm ki, başa düşməyəcəklər çox şey. Amma heç olmasa bu danışıqlar olsun ki, bizim evladlarımız gedib orada həlak olmasın, ölməsin. Düzdür, mən heç vaxt inanmırdım ki, onlar bizə qaytarıcı ilə və başa düşürdüm ki, gec, tez vurmalıyıq. Amma Maksud İbrahim Böyük'ün bir sözü var, deyir, oğlanın həyatında bir gecə olur, bir gün olur, bir saat olur ki, sən dalaşmasın, sən heç vaxt kişi olmayacaqsən, hələ həmişəlik uşaq qalacaqsən, 40 yaşında, 50 yaşında. Bəlkə bizim millətimizin də gəlib çatıb o mərhələyə ki, biz dalaşmasaq, heç vaxt kişi olmayacaq, hələ uşaq qalacaq. Və çox sağ olun, mən istəyirəm gənədə öz təşəkkürümü bildirim Rasim müəllimə. Görürsünüz ki, necə böyük işlər burada aparırlar və inanıram ki, ondan sonra da daha uğurlu işlər olacaq. Sağ olun. Çox sağ olun, müəllim, çox sağ olun. Mən yenə də bir hər şeydən kənara çıxaraq demək istəyirəm ki, Zingin müəllim, siz bizi elə bir vaxtda xilas eləmişsiniz ki, hələ siz onu özünüz bilmərsiniz, biz o şeyləri deməliyik. Çünki Allahın özünün möcüzələri var, həqiqətən də.
Yani elimizde şu an telefonu yaradan bir insan vücut yaradıysa, insanı Allah sevgisinden yaradıysa, Allah'ın bu eşya kadar gücü yoktu mu? Allah'ın bu eşyanı icat edilen, düşünen beyin, vatandaş kadar gücü yoktu mu? Var. Allah'tan ne istesen, yürekten onu da verecek. Ve biz de Allah'tan istedik ve istedik ki, dünya Azerbaycanlıları medeniyet merkezi. Dünya Azerbaycanlıları medeniyet merkezi, Rasim Mehmetov. Bu hiç arasında açıydı. Dünya Azerbaycanlıları medeniyet merkezi, Çingiz Abdi. Bu uca artık Azerbaycanımızı dünyada tanıtmak için bir vesile. Ben böyle yerde istedim sizin moralınızı pozmayarak bir o məqsəd üçün bir şiir deyim. Həm söhrəm dairən ruhuşa da olsun. Həm də fikrimiz içərdir. Yəni, hər kəs fikirləşir ki, mən təşkilatın prezidenti yox, burada müharicə aparıram, mən bunu edirəm, ancaq görəndə ki, ləşir, mən imtina edirəm və əminim bir yer şeyi yanmaqçıdır. Yer. Hərə öz yerini seçir həyatda. Hərə öz yerinə görə əyləşir. İş var, vəzifə var, bir neçə adda iş yox, vəzifə çox əməlləşir. Mənim yerim deyir, gəzir durmadan, özündən, işindən inci adamlar. Olub olacaqdır bir də hər zaman, öz yerinə görə böyük adamlar, öz yerinə görə kiçik adamlar. Bir də ki, dünyanın hər bir yerində neçə adamları, neçə yerləri yerindən oynadır belə adamlar. Bizə yer verildi başarı başda. Ölüncə yerimi saxlayacağam. Böyük talihimi elə bu başda aşağı yerlərə bağlayacağam. Çox sağ olun. Yenə bu şeyi deməklə məqsədimiz budur ki, biz vəzifə üçün yox, əməyimiz, işimiz, vicdanımız, yurdumuz üçün çalışır. Dünən mən DJ televiziyasında seçim verilişində çəkilişdəydim və ictimai qınaq və ictimai nəzarətdən bağlı. Biləsiniz, seçim gizmələrin məlumatı var, orada məlumat olmayanlara bildirmək istəyirəm ki, ilk dəfə olaraq ictimai nəzarət qanunlarının, mexanizmlərinin dəalət istiqamətləri hazırlananda Milli Məclisin dövlət siyasəti, hüquq siyasəti, dövlət qarşısında mən orada iştirakçı olmuşam, bir 10 qeyd rəhbərinin. Üçün də ictimai nəzarət qanunlarına bağlı. Düzdür, o qəbul olunmadı. Biz orada da demişdim ki, bu qəbul olunmayacaq, bunu yalanlarla cəmatın başına anlatmaq üçündür. Bu. Çünki heç kim istəmiş ki, ictimai nəzarət olsun. Heç kim istəmiş ki, kimsə kiməsə qınar edəsin. Bir özünü biz istəyirik ki, bizi qınar edəsinlər, bizim səhvimizi desinlər. Yəni, sözümüzün canı budur ki, mən istəyərdim ki, burada əyləşən insanları bir-bir mən onları diqqətimizə çatdırım. Niyamətdin Musayev buradadır. Almışlayaq Niyamətdin Məllim. Niyamətdin Məllim Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi təhsis olunandan bu Mədəniyyət Mərkəzinin fəxri üzvüdür. Əminin də övladı və qardaşı kimi həmişə bizim yanımızda olur. Bütün tədbirlərimizdə xarici səfərlər. Eyni zamanda Şəddad Məllim Cəfərov burada eləşir. Bilirsiniz ki, ölkəmizin digərə poliqrafiya sayəsindəki ən böyük mütəxəssis Dünya Poliqraflar Birliyinin üzvü, Sədəm Məlim. Eyni zamanda Şəddad Məlim Dünya Azərbaycan Mədəniyyət Mərkəzi ümumilikdə bizim o təşkilatların idarə heyətinin üzvü, fəxri üzvü və bizim həmişə dədəyən insan. Burada eləşən Mirkəzim ağa Kazımiyə eləşir. Bilirsiniz ki, Mirkəzim ağa uzun illər Dəmir Yolu Xəstəxanasının baş həkimi, baş həkimi müavini, ailəsi, qızı, oğlu bu günlərin məni kimi yüzlərlə insanı dünyaya gətirən Mircəval həkim, Qaracəl transplantasiyasına gedən həkim, məni həyata qaydan həkim. Mirkəzim ağa bizim təşkilatın fəxri üzvü, idariyyətin üzvü və çox da deyək ki, bizim təşkilatı dəstək verən insandır. Burada Çingiz Məlim oğlunun da yəqin ki, təqdim etmək ehtiyac yoxdur. Bizim üçün çox fəxarətdir, buyuram ki, Çingiz Məlim bizim təşkilatın dəvətini, Cahit Demirovun dəvətini qəbul edib, bizim təşkilata gəldi və bizim fəxri üzvü vəsiqəmizi qəbul etdi və bizə orada etdiyi çıxışlar böyük bir stimul verdi. Böyük. Səadəddin Məlim Hacı Muradov yəqin ki, hüquq müdafiəsi kampaniyasınız, Qeynəxa Avropa Şurasında, Avropa Parlamentinin Asambleyasında, bizim dövlətin tədbirlərində
Azərbaycanda insan hüquqları ilə bağlı, Azərbaycanda mən bəlkə də burada hamdan çox Muradı tanıyıram. Muradım mən Azərbaycan dövlətinə, Ulu Öndərin ideyasına, bugünkü iqtidar, İlham Əliyevin apardığı siyasətə nə dərəcədə onun sevgi və ya sədaqətlə yanaşması ancaq fəaliyyət növü, fəaliyyət növüdür, işini görür. Burada Toyuk Malivan qızının dedi, Zahid Məlim Teymurov artıq təşkilatımızda İnkalisiyanın sədri mağdı. Zahid Teymurov bildiyiniz kimi Horadiz əməliyyatında döyüş plan taktikasını hazırlayan, daxili qoşunlar tərəfindən həmin o döyüşdə iştirak edən, döyüşün planını hazırlayan, Horadizin azad olunmasına böyük xidməti olan Zahid Teymurov təşkilatımızın sədri mağdı. Şahin Cəhəngirov burada bildirmək istəyirəm ki, 10 ilə yaxın Sabahi rayon, keçmiş 26 rayon polislər əsrinin rəisi işləmiş, Daxili İşlər Nazirliyinin qərargah rəisi işləmiş, Şahin Cəhəngirov bizim təşkilatda sədr müavinidir. Aydınxan Əmirov, yəqin ki, hamımız tanıyırıq artıq özünün kreativliyi ilə, özünün iradiliyi ilə, özünün liberallığı ilə, özünün müasirliyi ilə və gənclərə interesal, müasir bir dövrün tərəflərini aşılayan və hətta arada bir mənlə də bir fikir bayrağı olan mənim çox hörmətli mənim müavinim. Qardaşım, dostumdur, Ərköyün qardaşım, uşaq həm balaca qardaşımızdır, Aylıxan Əqov, nüfuzlu insandır, böyük əziyyət var. Acı Quliyev, Dünyad Hoca Məyyət Məşəli Qorufla da sədri planını seçir. Məsbah xanım burada Qadınlar Şurasının sədridir, Elmira xanım Qadınlar Şurasının sədri mağdindir, Füruzə xanım aparat rəhbərimizdir, həm də icraçı direktorumuzdur və həm böyük əziyyətlərə çəkən son iki ay ərzində təşkilatımızın Yaşlar Parkı'nda, Gəşlər Fondunda, QYT sektorunda, forumda ona göre de onun yükünü azaltmışlık vəzifələrinin görəcəyi işləri. Yasemin xanım Möhbət qızı, Kristin Çimərs, bu katibimizdir. Təşkilatın anasıdır, Dövlət və Qanun qazeti ilə birlikdə bizim təşkilatın üzvüdür, böyük işlər görür. Vasif müəllim, Respublikada qalmış yuvuşunasıdır, Vasif Rızayev, Yuvuq Astus Yuvuş Şirkətinin prezidentidir, bizim təşkilatın idarə heyətinin üzvüdür. Gülər xanım Amin, mən onu təşkilatımızın vuran əli döyülən ürəyi bilirəm də. O, sahib rəhbəri kimi, qeyd rəhbəri kimi, bax, bizim təşkilatda fəaliyyət göstərir, indi də yenə meydan məsələsi olsa, yenə oradayıb, yəni, qaracıyıb. Elşad Can Şamil, xarş edəm Elşad, sözü yazsaq, qanımız olmasın sənə. Elşad Can Şamil bizim təşkilatın Gənclər Şurasının sədridir. Biləsiniz ki, Bakı Şəhər Təhsil İdarəsində Metod Kabinetin əməkdaşıdır, baş mütəxəssisidir və Təhsil Nazirliyində Psixoloji Komissiyanın rəhbəridir. Ondan sonra keçdik Almaz xanım Əli qızı, Ağdam qaçqını, qazi, özü də qazi, həyat yoldaşı qazi, yazar, şair, bizim təşkilatın qadınaşlasın üzvü. Qüdrət xanım əyləşib burada, Qüdrət xanım bizim təşkilata yeni üzv olmuş, qadınaşlasın üzv olmuş. Sevinç xanım Psixoloji Kabinetimizin rəhbəridir. Eyni zamanda Çinci Məlum təşkilatımızın yerləşdiyi yerdə psixoloji kabinet, psixoloji xidmətlər də var. Sevinç xanım orada psixoloji kabinetinin rəhbəridir. Tahir Tahiri gömrük kapitanıdır. Biz onu almışlar ki, bu yaxınlarda 8 yaşlı uşağı xilas elədi bəladan. Bilirsiniz də, o pedofil uşağı. Bax, məsəl üçün Tahir Tahiri əsl ictimai nəzarətçiliyini göstərdi. Əsl Söhrəb Tahir geninin daşımasını göstərdi. Gömrük kapitanıdır. Nəcəf Qəmbərov bizim təşkilatımızda, Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzinin Çingiz Məlum, 6 il Türkiyənin Qəhrəman Maraş, bax, həmin o Doğu bölgəsində orada təmsil edən. Biləsiniz, iki qardaş orada dostluğundan istifadə edir. Bələdiyyənin sədrinin yanında gediblər ki, bizə Xocalı Parkı üçün yer verir. 5 il bundan əvvəl Qəhrəman Maraş, Kayseri şəhərində. Bələdiyyənin sədri mənə dedi ki, mən onlara dedim ki, gəlin ki, qardaşsınız, sizə biznes üçün yer verim, dükkan üçün yer verim, lokanta yer verim, dedilər, yox, biz Xocalı Parkını istəyirik və 613 dənə Xocalıda qətlə yetirmiş insanların adına ağac əkmək istəyirik. Bax, bu iki qardaş ağacı əkiblər, Xocalı Parkını yaradıblar və ki, bu yaxınlardan layihəmiz var ki, Çingiz Məlumun rəhbərliyinə ola bilsin ki, orada səfər eləyəcək, orada müəyyən açılışlar var. Səhədətin Oxacı Murad, beynəlxalq hüquq müdafiəçisi, mənim dostum, əziz qardaşım, xanımı, Rəna xanımı qeyd eləməsəm mümkün deyil, çünki onları tək görmürəm, həmişə birlikdə Azərbaycanın müstəqilliyi yolunda, Azərbaycanın haqlı yolda öz
potensiallarını, biliklərini, salatlarını qoyurlar. Nəvəddin mənim haqqda deməyə ehtiyac yoxdur. Nəvəddin mənim qöhrünü vurmuş insandır. Dahi Heydər Əliyevin sevdiyi bir şəxsiyyətsə, biz onları qorumalıyıq. Biz onları sevməliyik, biz onlara diqqətləməyik. Nəvəddin mənim, qoy bilsinlər ki, mənim Azərbaycanda incəsənət musiqi aləmində ən yaxın əzizim sizsiniz. Sizdəki olan o kişilik kriteriyanı açıqlasam, çünki artıq bu hamısı sizə oxşamaz sizəcək, sonra cəmiyyətdə bilirsən də necə olacaq deyir. Qarışanda bir-birinə insan, iblis, şeytan, mələk sənin yerin görünəcək. İradə xanım, bizim multikulturologiya üzrə kitab müəllifidir, bizim təşkilatın üzrüdür. Eyni zamanda Qaydaxan müəllimin məsuludur. Qaydaxan müəllimin bizə bəxş elədiyi bir cənufumuzdur, bacımızdır. Ən böyük Azərbaycanında ancaq Talış dilində qəzet bıraxı çox gözəl. Biz Azərbaycan onda gözəl olacaq ki, Talışı, Kürdü, Lahıcı, ondan sonra Ləzgisi, Havarı, hamımız bir törlükdə bir gözəl Azərbaycan olacaq. Yox, əgər biz günləri monarxiya dövləti olmayacaq ki, Ermənistan kimi, Havarı, Qovuflar, Özlər, Oturuflar, ancaq biz multikultural dövlətik və eyni zamanda mən çox dəqiq və çox ciddi mənbələrdən və çox ən böyük mənbə ilahi mənbəsi. İnanın ki, yaxın gələcəkdə dünyanı idarə edən dövlətlərin sırasında Azərbaycan olacaq. Dörd dövlətdən biri olacaq. Bir gün çoxları, bir gün türkülü ilə bağlı müəyyən fikirlər söylüyor. Bizim kökümüz soyluyor. Türk dilli millətlərin sırasında, ancaq biz Azərbaycanlıyıq. Biz Azərbaycançılıq ideologiyasını getdikcə dəyişəcəyik ki, bu ideologiya, bu Azərbaycançılıq sözü bu 80 milyonluq Azərbaycan xalqını böyük bir dünyada gedən fələkətlərdən qoruyacaq. Bilirsiniz ki, bu deyil agressiya, hamısı bir-birinə güllə, boran, baş kəsmək, qan tökmək. Ancaq görür, multikultural dövlət, internasional dövlət, xalq və bizim maşallah, yazıçılarımız, şairlərimiz də dünyanın brendləridir. Bir çirki, 28 dildə. Kitabın, tirajının çap olunması və dünyada İslamların, İngilislərin, Amerikanların da bütün dünyanın xalqları mən yerə də deyirəm də, siz mənim, bilirəm, təvəzzükəsdiniz, ancaq bu qədər qalın. Dünyanın, dünyanın bir növrəli siyasi dahi Heydər Əliyevdirsə, dünyanın Gogolu, dünyanın Lermontovu, Puşkini, kimi deyirsənsə, müasir dünyada Çingiz Abdullayev qədər Azərbaycan xalqına xidməti edən bir yazıçı müasirəyəm. Sabdeyev sosial səməyə qəhrəmanı Sabdeyev bizim təşkilata təşrif qoydu. Mərhum Akademiyimiz Çingiz Abdullayev, Tofiq İsmailovun anım günü keçirdiyi onun həyat yoluna bağlı və bir neçə akademik yazdılar, kosmik təhqiqatlar üzrə. Kosmik təhqiqatlar bürosunun rəhbərliyindən gəldilər. Yəni, bunun özü bizə əsas verir ki, bəli, biz düz yoldayıq, biz haqq yolundayıq, biz Azərbaycançılıq ideologiyasının yolundayıq. Azərbaycanın sərhədlərinin tövbe uğrunda ölməyə hazır olan insanlar, ona görə də hər birinə xahiş edirəm ki, təşkilata mənəvi dəstək olasınız, mənəvi dəstək olasınız, fiziki dəstək olasınız, maddiyyatı Allah qala yetirəcək. Xurama xanım bizim televiziyanın İNKTV, Çingiz Məlum, hətta bayraqları və eyni zamanda İNKTV-nin mikrofonunda sizin qarşınızdadır. Xurama Aydın qızı, bizim televiziyamızda böyük təbət Aydın xəbərlər rəhbərliyi ilə namus olub. Böyük işlər görür, böyük bir təşkilatımızın ictimai sədadə, ictimaiyyətin səsi, ictimai sədə buraxılışı, 22 adda 500-dən çox məhsul sosial şəbəkəyə təhdil edilmişik. Birini 2 dollardan versələr, 1000 dollarımız olar, biz də onu, bax belə, gənclərimizin maaşına sərf edirik. İndi deyirlər, buradan danışmanın ağzınızı yumun, pul yoxdur. Ancaq pul olmasa da, necə ki, qaraciyyər bədəndə albumunu ifraz elədiyi üçün, insan vicdanı da pulu ifraz edir, özünü pullu sayacaq. Biz təşkilatımızı belə də davam elətdirəcəyik və hər kəs görəcək ki, qrantlarla işləyənlər hamısı yavaş-yavaş təkərlər bıraxacaq. Çünki pulsuz kimi xidmət edəsin. Ancaq biz elə öyrəşmişik pulsuz xidmət edəsin. Elə biz gedəcəyik də.
Və bu da bizim üçün. Səlinə xanım bizim Qadınlar Şurasının üzvüdür, Zahid Hanım haqqında dedim. Mən çox istəyərdim ki, bugünkü tədbirdə Çingiz Məlimoğlu bir neçə kəlmə təşkilatımızla bağlı fikirlərinizi bir neçə kəlmə ilə. Təşəkkür edirəm. Əvvəla mən onu deyim ki, heç bax, heç bir zaman, heç bir partiyanın, heç bir ictimai təşkilatın üzvü olmamışam. Yəni, mən heç vaxt sırrıya, dəstəyə qoşulamaq olmamışam. Mən o, bilirsiniz, bu Türk'ün simbolu Bozkurt'dur. O, yalquzaq gezən Bozkurt kimi həmşə tək olmamışam. Amma bu təşkilatla mən tanış olandan sonra, əvvələ, deyək ki, bu təşkilatın rəhbərliyi ilə mən tanış olandan sonra, beşinci bizim kitab sərgisində hörmətli Zahid müəllimə və Rasim müəllimə tanış olandan sonra, bunların bir vətəndaş kimi, bir ziyadı kimi, ictimai məramları ilə tanış olandan sonra və biləndə ki, bu təşkilatın yaranmasının bir övrəsinə qoyan bizim rəhmətli əmimiz, bizim əsr şairlər, amma ona əmin deyirdik. Zöhrət Tahirovu və bugünlərdə onun, deməli, prezidenti, mənim qədim dostum Çingiz Abdullayevdir. Mən əminiyyətlə bu təşkilatın sırasına qoşulmaq qərarına gəldim. Və deyim sizə ki, oradakı görüş zamanı, çıxışlar, təşkilatın gördüyü işlər haqqında məlumatlar məni son dərəcə heyrətləndirdim. Həvələ, orada mən bunu demişdim, mən Azərbaycan məşkilatına 10 ildə yuxarıda ora qədəm qoymuram. Yəni, oradakı o amir var, o sərqəsizlik, ondan sonra o məni çox bıqdıran bir məqamdır, ora mən qədəm qoymuram. Və deyim sizə ki, bu təşkilatın dəvətinə ora gedəndə biraz ehtiyatla gəlirdim. Ancaq gəldim, gördüm, maşallah, nə cürə bir səliqə, nə cürə bir səhman, nə cürə ikilər üçün, təşkilatımızlar üçün yaranmış son dərəcə model, son dərəcə gərəkli, işgüzar bir şərait, ofis. Ondan sonra oradakı, deyək ki, o asılan qrafiklərdə, ondan sonra şəkillərdə, orada sərgilənən kitablarda mən başa düşdüm ki, bu son dərəcə ciddi bir təşkilatdır. Və bu, sonra Rasim müəllimin çıxışına qulaq asdım və mən çox eləndim. Yəni, indi biz yazıcı şairlər yerə düşəndə ağızdan çoxdan danışmaq bizim sənətimizdir. Amma bu insan o qədər mahir bir, o qədər kamil bir natiq. Həm də bilirsiniz, natiq olmamız yerində gələk gördüyüm işlərin səciyyəsi, vülsəti və sambalı ola ki, bu cür öyrəklə danışa biləsən. Və bu kişinin danışığında çox böyük belə bir mənəvi ləzzət aldım. Özünü bu təşkilatın sıralı üzvlərindən bir kimi hiss edirəm. Baxmayın, o fəxri üzvünə təşkilat üzvürüm. Siz həmişə mən Azərbaycanda olan vaxtı, indi biraz Çingiz müəllim mənim adaşım, ondan sonra aydın tam bilir. Mən çox tez-tez oran-buran xarici ölkələrdə oluram. Həmişə sizin sağa bir əskəriniz kimi mən, deməli, hazıram sizin qulunuzda. İki kəlmə əlavə edilmək istəyirəm. Əvvəla, kosmos haqqıdır. Bugünləri Azərbaycan dünyada mövcud olan 11 kosmik ölkədən biridir. 11 kosmik ölkədən biridir. Görün, dünyada nə qədər böyük iqtisadi imkanları, nüfuzu, geniş ki, beynəlxalq sistemdə ki, yeni olan ölkələr var. Amma 11 ölkədir. Mən Azərbaycandan başqa cəmisi orada 10 ölkə var. Bugünləri Azərbaycanın kosmik fəzada 2-2 işindir. Üçüncünü isə inşallah gələn biz abiyə bıraxacaq. Bu da bizim son dərəcə böyük uğurumuzdur. Bu
Elə belə deyil. O yüzden indi bu peyklərin, xüsusən bu indi bırakılacaq üçüncü peykin deyək ki, bugünləri bizim işimizə nə qədər xüsusən hərbi mənada gərəkli olacaq, onu cənab polkovnik daha yaxşı verir. Və bir də ki, o tale məsələsi. Gəncədə, deməli, mən ata tərəfdən Şuşalı, ana tərəfdən Füzuliyəm. Orta məktəbi qutarıb, mən gəlib Qaziyə girəndən sonra mən filoloji dərsini almamışam, Qazidə boyuyam. Bizim ailəmiz Gəncəyə köçdü. Ona görə də mənim bir növ formalaşmağım, bir gənc kimi, bir yazar kimi Gəncədə gedib. Gəncədə Sərdar Bağı deyirlər, Xan Bağı deyirlər, hamımız tanıyırsınız. Onun yanında bir qırmızı kərpiçdən tikilmiş, qədim çox gözəl memarlıq üslubunda tikilmiş bir bina. O binada vaxtı da, deməli, Xudadad bəylərində əyli, Gəncənin qubernatoru əyləmiş. Onun faciəvi taliyyə hamımıza yaxşı məlumdur. Çünki Allah'a qurban olun, həmən o bina ilə üzbəüz Sərdar bağına girəndə içəri daxil olanda, onun böyük, onun son dərəcə istedadlı, gözəl qızı Nigar xanım rəhbərinin heykəli. Bu taleyin işi, bu Allah'ın işi, bilirsin. Bu elə belə görür. Ben bizim təşkilatın işinə hər cür uğurlar arzulayıram. Dediyim kimi, həmişə sizin sadiq bir əsgərinizə uğur olsun. Təşəkkür edirəm. Ama tam səbəbi deyil üçün Gizəli oğlu. Ona görə ki, düzdür, heç bir partiyanın üzvüdür, heç bir təşkilatın üzvü olmuyor. Amma böyük bir ailənin nümayəndəsi həmişə olub. Ona görə ki, onun doğmaca dairəsi bizim xalq yazıçımız, bizim klasikimiz İlyas Əfəndiyevdir. Onun dairəsi oğlu bizim xalq yazıçımız Elçindir. Hamısını bir-bir saysam, onların nə qədər? Onun bizi qardaşı Teymur Çindir, bizim Paleografiya Akademiyan. Yəni, bu böyük bir nəslinin nümayəndəsidir və bir də Siracım. Hara gitmedik, bakmayarak ki atam yaşındadır, bir 30-40 hitap oldu, bak, zarabat ediyor. Ama hamsi kızlar ona varılırdı, görünür, onun saçı benden çok. Evet, soruyoruz demişsiniz ben. Ben öyle bilirim ki siz de geri kalmışsınız da, azar. Yok. Ben çok istedim, çok istedim, çok sevimli, mehriban, sevimli bir görüşümüz için. Yani saf, paç, yani görüştü burada. Heç kim protokol xatirinə gəlməyib, amma sevgi ilə gəlir. Biri Rasimə sevib gəlir, biri Zahid müəllim, biri Səbinəli. Bax, belə bir sevgi bizi burada birləşdirir. Mən çox istəyirdim ki, Nəmədə müəllim Musayev mikrofonu götürsün. Rəsim müəllim, çox sağ olun. Mənə də çox az danışanlardanım, çox danışılması. Yəni bu təşkilatın yaranmasında mənim ilk gündən mənim fəaliyyətim olur. Allah rəhmət edəsində olan söhrət olan vaxtı, yəni ki, siz də bilirsiniz, o da bilir. Həməşə mən bu təşkilatın yanında olmuşam. Və indi də sizin necə bir fəaliyyətinizdə, Çingiz müəllim çox şadam ki, xalqımızın böyük yazısı, profesor, hüquq sahəsində, sevilən bir insandır, harfi ölkələrdə. Hamısı bura yığılan insandan, hamısı Azərbaycanın xidmət edən, mədəniyyətlə xidmət edən insanlardır. Ona görə də mən də çox şadam ki, bugün sizinlə razıdır. Çingiz müəllim çox gözəl qeyd edədi ki, Rasim müəllim doğrudan da çox gözəl həm bir danışıq diplomatiyası var, həm də ki, iş bilərdir. Yəni ki, bu bütün sahəni o demək istəyirəm ki, biraz öncə qeyd elədi ki, bu pulu hardan tapırsan, pulları hamısını idarə eləmək üçün və indik zamandır çətindir ki, kasıblara əl tutmaq, sonra arxasız, köbəsiz insanlara, qaşqın adamlara toy eləmək, onları doğrudan da bu zamanda çətindir, Rasim bunların hamısı möhdəsindən gəlir. Ona görə mən bir daha
Təbrik edirəm bir daha, daha da fəaliyyət gözəl olmağı arzulayıram. Çox sağ olun. Nəzərə alaraq bildirməliyik ki, böyük işlər görürsünüz. 500-ə yaxan televiziya verilişi hazırlamaq və s. Amma mənə elə gəlir ki, böyük bir strateji istiqaməti siz nəzərdən kənarda saxlamasınız. Və bununla bağlı mən öz fikirlərimi söyləmək istəyirəm. Biz gün bilirik ki, artıq Azərbaycanda və dünyada ictimai həyat böyük hissəsi internet zonasını keçirir. Belə deyək, sosial şəbəkələrin rolu kifayət qədər artır. Və bu baxımdan sizin təşkilatın sosial şəbəkədə, xüsusi olaraq Facebook-da aktivliyi barədə siz toxunulmadınız. Amma mən demək istəyirəm ki, təcrübə onu göstərir ki, bir çox qeyri-hökumət təşkilatlarının içində mən deyərdim ki, sizin qeyri-hökumət təşkilatın liderdir bu sahədə. Və nəzərə alsaq ki, gələcəkdə internet mediyadan, sosial şəbəkələrlə bağlıdır, bu sahədə, bu sahəni nəinki qoruyub saxlamaq, bu sahədə daha da geniş inkişaf eləsəz, gələcəkdə daha da böyük nailiyyətlər əldə edə bilərik. Biz görürük ki, bugünlər sosial media kifayət qədər təsir göstərir dövlət qurumlarında, hətta başqa bir dövlətlərdə inqilablara gətirib çıxartmışdır və s. Biz görürük ki, yazılı kitabların sayı azalır, bir çoxları keçir internet sahəsinə, elektron formata, sadəcə olaraq bir dənə nonsens var dünyadakı, Çingiz müəllimin əsərləri çap olunur. Başqalarından demək olmur. Məşhur qəzetlər, aparıcı dünya qəzetləri öz çapların sayıları azaldırlar, bir çox internetə keçirdirlər. Amma siz rəqəmlər saydınız, 28 milyon, çox böyük rəqəmdir. Amma mən hesab edirəm ki, bu rəqəmləri biraz gizlətmək lazımdır. Vergilər Nazirliyi də, yəni ki, nəzarət edir. Azərbaycanda ən çox vergi verən mənəm, ona görə gizlətmək. Çox sağ olun. Bir daha təbrik edirəm təşkilatı və hesab edirəm ki, çox böyük işlər görülüb. Gələcəkdə də mən öz tərəfimdən də lazım olsa öz dəstəyimi eləyə hazıram. Çox sağ olun. Çox sağ olun. Biraz sizdən üzr istəyirəm, səhətimlə bağlı səsim biraz batıb. Əlbəttə Çingiz müəllim kimi, adaşı Çingiz müəllim kimi, sizlər kimi şəxsiyyətlərlə bir arada olmaq mənim üçün xoşdur. Gəncəm, gənc yaşımdan deməyim, kiçik yaşlarımdan, 17 yaşımdan biraz sosial fəaliyyətlərlə məşğul olduğum üçün fərqli ölkələrdən sizin kimi şəxsiyyətləri tez-tez görmüşəm, həmişə onlardan bir yerdə olmuşam. Bugün də Azərbaycana döndüyüdən sonra sizin kimi şəxslərlə öz ölkəmin iftiharlarıyla bir yerdə olmaq əlbəttə başqa bir qürurdur mənim üçün. Fəaliyyətimizdən, təşkilatımızın fəaliyyətindən danışdıqda burada bir komandanın rolu var, bizlərin rolu var, hamımızın rolu var. Burada olan insanların 90%-ini bəlkə çoxlarını mən tanımıram, məndən əvvəl yerdir, 100% ola bilər, hamının rolu var. Güc birliyindədir, bəli, bizim uğurlarımız davam edəcək, bundan sonra da uğurlarımız üçün planlı şəkildə, planlaşdırılmış bir sxema üzərində davam edərək, biz istəklərimizə, ölkəmizin sabitliyinə, inkişafına və yeni uğurlarına bütün dünyada, təkcə Azərbaycanda deyil, biz dünya Azərbaycanlılarının mədəniyyət mərkəzi olduğumuz üçün sənədlərimizdən kənarda bizə əsas lazım olan ölkələri biz tam nizamlayaraq, əlbəttə nişanlarımızı orada atmağa çalışacaq, adımızı orada duymaya çalışacaq. Azərbaycan həqiqətlərini biz təşkilat olaraq ən şəffaf şəkildə digər ölkələrdə, Avropada, İnşallah, qismət olar, Latin Amerikasında belə, fərqli-fərqli diyarlarda biz tanıtmağa çalışacaq. Bunun üçün bizə sansurlar lazım deyil. Sadəcə olaraq şəffaf şəkildə nəyiksə biz Çingiz müəllim kimi şəxsiyyətləri, digər bizim Heydər Əliyev kimi siyasi şəxsiyyətləri, digər bizim Azərbaycanın ilk olduğu musiqi, sənət, hər bir şeydə idmanıyla biz özümüzü dünyada ən doğru şəkildə çatdırmağa çalışacağız. Hər kəsə uğurlar. Peki, böyük şairlərimizin ruhu bu zalda dolandı. Mən elə atam barəsində demək istəyirəm. Çingiz müəllimimizin sizə tuturam. Papamın hal-hazırda düşünürəm ki, ruhu şahdır, o bizlə. Mən inanıram ki, keçən qurultayda papa öz sağ olsaydı və qocalıqla tərk eləsəydi bu vəzifəni, o istəyərdi ki, siz olasınız.
Rasim Əlmə təşəkkürümü bildirirəm, Çingiz müəllim, sizə təşəkkürümü bildirirəm. Sonra dairin qoxu şaxdı ki, iki gün onun təsirlədiyi Dünya Azərbaycanlılara Mədəniyyət Mərkəzi bu qədər şaxələnir, demək olar ki, bütün dünyanın ölkələrində bizim nümayəndəmiz var. Ruhu şaxdı, gözəl, çiçəklənə-çiçəklənə Mədəniyyət Mərkəzimizi dirək. Təşəkkür edirəm, rəhbəriyyətlə, hamı təşəkkür edirəm. Çox işlər üzrəyir. Mən qürur hissi keçirirəm ki, bu təşkilatda mən də varam. Mənim paymada bu bir az da olsa düşür. Və bundan sonra da mən bu təşkilatda aldığım təəssürat belədir. Mən dini əqidəmlə vətənimə, xalqıma, xalqımı milli mənəvi dəyərlərlə, sədaqətlə hansı mövqədə olmağından asılı olmayaraq, harada olmağından asılı olmayaraq, sədaqətlə, vicdanla xidmət eləməyə həmişə hazır olacaq. Və hörmətli Çingiz müəllimin təbiriyincə deyəcək, mən özüm də ətrafımda olanları da kişi olmağa, çağırmağa səsləyəcəyəm. Biz onları görmüyoruz.
bizim her birimizin peşin olmasa ilerisinde idare yönetmesileri olarak bir lahiyeni ve bir tedbiri fanlaştırıp rehberli tarafından yaşayışı aldıktan sonra reallaştırsa kifayet eder ölçü dahilinde, ölçü haricinde tedbirler çekilir. Onların bir çoğu da medeniyet sürekliğinde. Yani biz Milli Medeniyet Nazirliği yaratmaya çalıştık. Çünkü basit. Biz kabul edemeliyiz ki biz devlet teşkilatı değiliz. Biz içtimai teşkilatı ve bizim gelişme teşkilatlarında kanunlar, talepler uygun olarak esas meselemiz içtimai kişiliği formalaştırmak. İçtimai şuura pozitif tesir etmek imkanlarını öğrenip yalanlaştırmak. Böyle bir şey basılı. Biz çalışmalıyız ki Medeniyet Nazirliği'nin Devlet Nif Fondu'nun Heydar Aliyev Fondu'nun geçirdiği tedbirlerde iştirakçılığımızı yükseltir. Coğrafi bağımından ahirici basılı Dünya Azerbaycanlıların Medeniyet Merkezi'nin imkanları razılaşacak görür. Ve birinci de hazırlayıp Globus'ta yayınlaştırdığımız teklifler ve lahyelerle beraber çalışmalıyız ki geçirilen bak bu devlet kurumlarının tedbirlerinde iştirakçılığımızı artırır. Evvelinde biz öz televizyonun vasıtasıyla Azerbaycan vatandaşlarının 70%'inin çıktığı internet, sosyal şebekelerde hemen tedbirleri real anonsu reklamda yürüyebilirler ve şifalandırabilirler. İkinci, reallığa dayanır. Biz çalışmalıyız ki Dünya Azerbaycanlılarının sık yaşadığı ölçelerde Rusya, Orta Asya, Gürcistan, Şimali Kafkas, Türkiye mali imkanları büyük olan şimali durumlarla ve ferdi şahslarla elaveleri güçlendirir. Gizletmeyiz. Mesela Trump'da. Dağıtıcı radikal muhalefetten fethi olarak Tbilisi'den onurlu yoldan Trump çekerlerden fethi olarak bu teşkilatın şeffaf, başarılı şeraitini Trump hakkında mübarekenin tereblerini pozmadan Grantlar elde etme imkanları var. Ve bu hüquq mühafizə orqanlarında, Maliyyə Nazirliyində, Prezident yanında birleşmə başlanan dəstəkçilər sual doğurmayır. Burada kifayət qədər dövlətə, dövlətçiliyə hürmət etmiş insanlar var və kifayət qədər Azərbaycan mədəniyyətinə, ədəbiyyatına, sədəbiyyətinə hürmət etmiş insanlar var. Və axırıncı, gəlin ağırlı yerimizi unutmayın. Ermənilərin bizim mədəni abidələrimizi, memarlıq abidələrimizi, musiqi, mətbəx nümunələrimizin oğurlandığı hallarına ictimai ehtirazı, təşkilini unutmayın. Və bu bizim öndə vəzifələrdən biridir. Bu bizim vətəndaşlıq borcumuzdur, bizim vətənpərvərlik borcumuzdur. Bir müasir tendensiyanda nəzərinizi çatdırmaq istəyirəm. Artıq Avropada postsovet məkanına bir sıra insan hüquqları, insan azadlıqları, cinsi azadlıq pərdəsi altında negatif şımar şüra təsir edəcək təhdidlər verirlər və bizim bunu yorulur. Söhbət nədən gedir? Söhbət cinsi azadlıqların yaşam tərzindən gedir. Eyni cinsi insanların birce yaşam tərzindən gelir. Söhbət qadın və uşağa zorakılıq hallarından gelir. Bu məsələyə itirazımızı artırmalıyıq, iştirakçılığımızı artırmalıyıq və öz ictimai şüurumuza bir səs çəkməliyik. Azərbaycan şairlərinin, Azərbaycan yaşlılarının vətənpərvər ruhunda yazdıqları şiirlərlə insanları sədaqətli vətəndaş yetişdirək, satqın akademik, satqın professor yetişdirməkdənsə sədaqətli silesan yetişdirək, sədaqətli çoban yetişdirək. Çox sağ ol, Zahid bəlim, çox xərçildim, narandam bəlim, buyurun. Alan insan, yələ fikirlər.
bu fikirləri bizə bəxş elədilər. Buna minnətdarlığımı bildirirəm. Mənim arzum odur ki, vaxt gəlsin, buralı ödəyidin basa arxasında Amerikada, Argentinada və bunun hər yerindən bizim əlaqə qurduğumuz Azərbaycanlılar üçün. Sağ olun. Elmira xanımın öz əli ilə, əməyi ilə hazırladığı əl işinin təşkilatın prezidenti Çingiz Abdayevə təqdim edir. Bunlarla təşkilatımızın konfransının bugünkü işini tamamlayaraq gələcək işlərinin mərkəzi ofisimizdə hər birimizin iştirakı ilə keçirəcək. Çingiz müəllim, çox sağ olun. Mən artıq ikinci dəfə dünyaya gəlmişəm. Biləsiniz ki, 2008-ci il 12 dekabrda Heydər Əliyev fondunun birbaşa maliyyə vəsaiti ilə ölkə prezidenti cənab İlham Əliyevin nəzarətində dünyanın bir çox ölkəsindən transplantoloqları Azərbaycana dəvət edərək Mirkazım Kazıminin orqan qaraciyər əməliyyatının asistent kimi iştirak edərək onun əməliyyatına nəzarət etmişlər. Dövlət layihəsiydi. Mən 99-cu il Ulandar Heydər Əliyevin sərəncamı ilə orqan və toxumaların transplantasiyası qanunu ilə 2008-ci ildə cənab İlham Əliyevin mənim həyatımı geriyə qaytarılmaq üçün qaraciyərimi dövlət hesabına dəyişdirilərək və məni 18 yaşında qaraciyərdə oğlan ediblər və mən də bu dövlətə, dövlətçiliyə, Ulandar siyasətinə bu artıq yaşadığım illəri dövlətimə xidmət edəcəm. Çünki Azərbaycan dövləti, Azərbaycan xalqı, Çingiz Abdullayevə böyük-böyük titullar, adlar, sevgilər bəxş edir. Rasim Məmmədov isə ömür bəxş edir. Mən ömrümün indən sonraki ömrümün Azərbaycan xalqına, Azərbaycan dövlətinə, Azərbaycanın milli mənəviyyatına, maraqlarına xidmət edəcəm və Çingiz Abdullayevin birinci marını olmaqla qürur duyuram. Sizi öpürük, bağımıza basıq. Təbrik edirəm.